Salam, hörmətli tamaşaçılar. Bugünləri biz sizinlə ölkədə yaranmış vəziyyəti, ölkədə yaranmış gərginliyi və bu gərginlikdən çıxış yollarını müzakirə edəcəyik. İstəyim ondan ibarətdir ki, bugünləri ölkədə yaranmış vəziyyətin detalları cəmiyyətimizə aydın olsun, cəmiyyətimiz nəyin baş verdiyinin fərqində olsun və biz millət olaraq bu vəziyyətdən necə çıxmağın yollarını aramalıyıq, tapmalıyıq və ölkəni xilas etməliyik. Çünki ölkə həqiqətən də mənə görə çox ciddi böhranın içərisindədir və hətta çox böyük təhlükələrin astanasındadır. Ölkədə çox ciddi sosial-siyasi gərginliyi var. Ölkədə insanların sərbəst toplaşmaq azadlığı məhdudlaşdırılır. İnsanlara kütləvi tədbirlər keçirilməsi qadağası qoyulur. Bu qadağa icra olunan zaman isə Azərbaycan vətəndaşları kobud şəkildə aşağılanır, bəzi hallarda sındırılmasına təşəbbüs göstərilir. Polisin insanlarla davrandığı zaman onların yaş fərqinə, cins fərqinə əhəmiyyət verilmir və Azərbaycan vətəndaşları öz konstitusion azadlıqlarını təmin edən zaman hakimiyyət nümayəndələrinin, bu halda polis nəfərlərinin və bəzi mülki geyimlilərin təzyiqinə, təhdidinə məruz qalırlar. Mən əvvəla bu azadlığın hüquqlarla müqayisəli nədən ibarət olmasını ictimaiyyətimizə izah etmək istəyirəm. Azərbaycan Konstitusiyasında vətəndaşların yaşaması üçün bir sıra hüquqlar və bir sıra azadlıqlar nəzərdə tutulub. Azadlıqların sayı 5-dir, bizim Konstitusiyamızda hüquqların sayı 22-23 arasıdır. Bizə hakimiyyət tribunasından mütəmadi olaraq izah olunmağa çalışılır ki və təlqin olunmağa çalışılır ki, güya Azərbaycanda azadlıqların təmin olunması, hüquqların məhdudlaşdırılması bahasına başa gəlir. Ona görə də Azərbaycan iqtidarı insanların hərəkət hüququnu, nə bilim, istirahat hüquqlarını məhdudlaşdırmamaq üçün insanlarımıza bu azadlıqların təminatında maneələr yaradırlar. Mən bu hörmətli bir sıralarda bu bəyanatı verən adamlar, hüquqşünaslar da həmin hüquqşünaslara çox acıyıram və öz vəzifələrində qazalı qalmaq üçün, bu hakimiyyəti yarınmaq üçün, hətta öz peşə səlahiyyətlərinə belə, öz peşə biliklərinə belə xəyanət edirlər və cəmiyyəti aldatmağa çalışırlar. Ola bilər həmin adamlar savadlardan bir az kəsatdılar və öz savadsızlıqlarını ictimai qayda sübuta yetirirlər. Amma mən hesab edirəm ki, o deyən adamlar kifayət qədər yüksək ranglı şəxslərdir. Misal üçün, Azərbaycanda vəkillər kollegiyasının sədri bu fikri izah etməyə çalışıb, parlamentin sədr mavini bu haqda danışıb və parlamentin bəzi üzvləri bu barədə danışmağa təşəbbüs göstəriblər. Onların bir qismi hətta elmi dərəcəyə malikdirlər, geniş hüquqi staja malikdirlər. Onların bu məsələni azadlıqlarla hüquqlar arasındakı fərqi bilmədiklərini mən sadəcə olaraq inanmıram. Onda belə çıxır ki, bu adamlar məqsədyönlü şəkildə Azərbaycan cəmiyyətini aldatmağa çalışırlar. Aldatmaqda da niyyət ondan ibarətdir ki, hakimiyyətdə çox qalsınlar, bu xalqın oyanışının qarşısını alsınlar, kütləvi tədbirlərə mane olsunlar, insanlar sərbəst toplaşmaq azadlıqlarını təmin etməsin və daha geniş kütlələrin bu prosesə cəlb olunmasının qarşısı alınsın. Bizim vətəndaşlarımız bilsin ki, Allahdan onlara verilən bir sıra azadlıqlar var. Bu azadlıqlar bizim konstitusiyamızda təsbit olunub. Azərbaycan hakimiyyəti dövlət adına həmin azadlıqların təminatını beynəlxalq öhdəliklər şəklində öz üzərinə çəkib bir sıra sənədlərə imza atmaqla. Bu azadlıqlar sırasında insanlarımızın sərbəst toplaşmaq azadlığı da xüsusi yer alan, Allahdan bizə verilən, beynəlxalq hüquq normalarından tənzimlənən və əsas qanunumuz olan Konstitusiyada təsbit olunmuş hüquq, azadlıq imkanlarımızdır ki, hüquqlarımızdır ki, bu azadlıq bizim əlimizdən heç bir halda alına bilməz, məhdudlaşdırıla bilməz və azadlıqlarımız, hüquqlarımız üzərində prioritet təşkil edir, dominantlıq təşkil edir. Və bundan savayı Azərbaycanda vətəndaşlarımızın söz və fikir azadlığı mövcuddur, fəaliyyət və yaradıcılıq azadlığı mövcuddur, mətbuatdan informasiya alma azadlığı mövcuddur. Bu azadlıqlar heç bir halda heç kəs tərəfindən danışıla bilməz. Hökumət heç bir halda mənə deyə bilməz ki, sən belə düşünmə. Eyni zamanda azadlığın biri də vicdan azadlığıdır ki,
hakimiyyət mənə deyə bilməz ki, sən müsəlman ol, yoxsa başqa dinin daşıyıcısı ol. O haqda qərar vermək müstəsna hüququ mənə malikdir. Hakimiyyət mənə deyə bilməz ki, sən bu mətbuat orqanından məlumat al, digər mətbuat orqanından məlumat alma. Məlumat almaq hüququ da mənim azadlıqlarım sırasında olan imkanlarımdan biridir. Və yaxud da ki, yaradıcılıq hüququm. Heç kəs mənə gəlib zorla deyə bilməz ki, mən hansı sahədə yaradıcılıqla məşğul olmalıyam, hansı sahədə mövzuda məqalə yazmalıyam və yaxud yazmamalıyam. Bu insanların doğal, təbii, Allahdan verilən hüquqlarıdır ki, bunu heç bir hüquqla məhdudlaşdırma olmaz. Ancaq Azərbaycan Konstitusiyasında vətəndaşlarımıza verilən hüquqlar hökumət tərəfindən, hakimiyyət tərəfindən, ayrı-ayrı məmurlar tərəfindən verilən hüquqlardır ki, onlar bu və yaxud digər formada məhdudlaşdırıla bilər, zamanı dəyişə bilər və yaxud da ümumiyyətcə olaraq qadağa tətbiq edilə bilər. Müxtəlif dövlət bayramlarının müəyyən olunması, o bayramlar vaxtı bizə istirahətin verilməsi, misal üçün, Azərbaycan hökuməti tərəfindən tənzimlənir, baş nazir bu barədə müvafiq sənəd imzalayır. Bu, verilən hüquqdur, bu, dəyişdirilə bilən hüquqdur. Ona görə, fərdlər tərəfindən verilən hüquqlar heç vaxt beynəlxalq səviyyədə Allah tərəfindən və əsas qanunumuz olan Konstitusiya tərəfindən verilən azadlıqlardan yüksəkdə dura bilməz. Ona görə də mən bunu Azərbaycanda keçirilən kütləvi tədbirlərə yönəli izahatını verirəm ki, Azərbaycan vətəndaşları bilməlidirlər ki, onların mitingə çıxması sərbəst toplaşmaq azadlığına aid olan məsələdir. Sərbəst toplaşmaq azadlığı digər insanların bütün hüquqlarından üstə duran azadlıq formasıdır. Ona görə də bizim meydanlarda tədbir keçirtməyə istəyən tərəflərimiz, bu halda müxalifət nümayəndələri tam azad və sərbəstlər insanlarımız da bu tədbirlərə qatıla bilərlər. Hökumətin vəzifəsi onlara bu meydanda şərait yaratmaqdır, onları bu meydanda qorumaqdır və onlara bu tədbiri keçirtməyə, bu azadlığı təmin eləməyə şərait yaratmaq bir vəzifə borcu kimi onların mükəlləfiyyətidir, bunu icra etmək onların vəzifəsidir. Ona görə də növbəti tədbirlərin hansı siyasi qüvvənin keçirməsindən asılı olmayaraq, hətta Yeni Azərbaycan Partiyası belə kütləvi tədbir keçirmək qərarı versə və sərbəst toplaşmaq azadlığını təmin eləməyə istəsə, onda onun azadlığının məhdudlaşdırılması Azərbaycanda qanunların pozulmasından başqa bir şey deyil. Mən Azərbaycan iqtidarını növbəti mərhələdə keçirilən kütləvi tədbirlərə dözümlü yanaşmağa çağırıram və bu sahədə olan kobudluqları, həbsləri, bir sıralda aşağılanmaları aradan qaldırmalarını arzu edirəm və tövsiyə edirəm ki, bu cür davranış öz xalqı ilə yol verilməzdir. Bu, ancaq cəmiyyətdə qıcıq yaradır və etiraz dalğasını gücləndirir ki, Azərbaycan iqtidarı buna yol verməməlidir. Mən təbii ki, siyasi prosesləri bir qədər yaxından izləyən bu işlərin içərisində iştirakçı olan şəxsəm və hesab edirəm ki, biz də kütləvi tədbirlər keçirən zaman ehtiyatlı davranmalıyıq. Heç bir halda hakimiyyətin müxtəlif qruplaşmalarının bu məsələdən yararlanmasına şərait yaratmamalıyıq. Biz bilirik ki, Azərbaycan iqtidarının daxilində çox ciddi, zəlzələyə bənzər, tektonik hadisələr baş verir. Uzun illər Azərbaycan hakimiyyətinin daxilində kök salmış bu hakimiyyətin formalaşmasında, xalqın istismar edilməsində, xalqın səhv olaraq, yanlış olaraq yönləndirilməsində iştirakçı olmuş, ideya müəllif olmuş insanlar sıradan çıxarılır. Təbii ki, onların bağlı olduqları, onların təyin etdikləri zamanda, onların varlandırdıqları, onların səlahiyyət verdiyi insanlar bu günləri də vəzifə səlahiyyətləri icra edirlər, onların öz ağalarına qarşı olan bu hərəkətləri ədalətsizliyə hesab edərlər, onlar təxribata sürükləyə bilərlər cəmiyyəti. Bütün bu məsələlər hamısı bizim müxalifət qüvvələri tərəfindən də nəzərə alınmalıdır. Biz hansısa qruplaşmanın hakimiyyət daxilində, hansısa qruplaşmaya qarşı mübarizəsinin iştirakçısı deyil, Azərbaycanda azadlıqların təmin olunması və iqtidar müxalifət müstəvisində olan fikir müxtəlifliyinin və mübarizənin tərəfi olmağımızı heç vaxt unutmamalıyıq və bu məsələlərdə çox ehtiyatla davranmalıyıq ki, Azərbaycan yenə də bu dəyişikliklərdən məhrum edilməsin. Mən yada salmaq istəyirəm ki, 13-cü ildə biz bu il baş verən hadisələrə bənzər bəzi hadisələri yaşamışıq. O vaxtı da mən dəqiq bilirəm ki, Azərbaycanda yeni namizədin, prezidentliyə namizədin ortaya çıxması məsələsi müzakirə edilirdi. Bu hadisə baş tuta bilərdi. O vaxtı qonşu dövlətlərdən birinin müdaxiləsi ilə, orada milyarderlər klubunun yaranması ilə, Azərbaycan müxalifətinin bəzi qüvvələrinin, bəzi nümayəndələrinin Azərbaycan daxilində təşkilatlandırılması ilə, Azərbaycan iqtidarının daxilindəki qruplaşmalarının birinin dəstəyi ilə Azərbaycanda çox böyük bir müqavimət hərəkatı formalaşdırıldı
və bu günləri şahidlik etdiyimiz dəyişikliklərin qarşısının alınmasına 13-cü ildə maneələr oldu. Hələ əvvəlki dönəmlərdə də mən bu hadisələrə şahidlik etmişəm, bu hadisələri görmüşəm və hesab edirəm ki, Azərbaycan müxalifətinin mübarizəsi yalnız bu iqtidarın hakimiyyətdən uzaqlaşdırılması, yalnız bu hakimiyyətin istefaya göndərilməsi, yola salınması məqsədini güdməlidir və heç bir qruplaşma ilə əməkdaşlıq etmək, heç bir qruplaşmanın məqsədlərinə xidmət edən süni təzyiqlərin təşkil edilməsində iştirakçı olmamaqdır. Ona görə də mən bu son ifadələrimi Azərbaycan müxalifətinin bu müqavimətdə iştirak edən, bu mübarizəyə qoşulmuş tərəflərinin rəhbərliklərinə ünvanlayıram və hesab edirəm ki, Azərbaycan xalqının bir sıra nümayəndələri bu detalları, bu incəlikləri, bu texnoloji nüansları bilməyə bilər, amma Azərbaycan müxalifətinin nümayəndələri, Azərbaycan iqtidarının üst qatında olan şəxslər bu məsələlərin mətbəxtə necə hazırlanmasından gözəl xəbərdardır. Və Azərbaycan müxalifəti bu məsələdə həssaslıq nümayiş etdirməlidir və çalışmalıdır ki, Azərbaycan iqtidarının bəzi nümayəndələri bu baş verən proseslərdən öz mənfəətləri üçün yararlana bilməsinlər. Mən hesab edirəm ki, hakimiyyətdən uzaqlaşdırılan şəxslər hakimiyyətdən getməli idilər. Bu barədə mən dəfə-dəfə danışmışdım. İstəyir baş nazir Novruz Məmmədov, istəyir onun müavinləri Ələsanov və Hacıbala Abutalıbov barədə mövqe bildirmişdim və hesab edirdim ki, onlar vəzifədən getməlidirlər. Bu sistemin formalaşdırılmasında, bu anti-milli rejimin bərqərar olmasında və Azərbaycan xalqına qarşı məhdudiyyətlərin tətbiq olunmasında ideya müəllifi kimi çıxış edən keçmiş administrasiya rəhbəri, akademik Ramiz Mehdiyevin xüsusi rolu var idi və onun da vəzifədən götürülməsi xüsusi bir hadisə kimi qeyd edilməlidir və bu hadisələr hamısı Azərbaycanda müsbət dəyişikliklərə gətirilməsi üçün, bu müsbət dəyişikliklərlə nəticələnməsi üçün Azərbaycan müxalifəti xüsusi həssaslıq nümayiş etdirməlidir. Və hesab edirəm ki, biz nail olmaq istədiyimiz məsələləri nail olunması üçün Azərbaycan müxalifətindən xüsusi yetkinlik və bu mübarizədə ardıcıllıq və düşərgə maraqlarının qorunması xüsusi önəm kəsb edir. Bu hakimiyyətin yola salınması ancaq o vaxt mümkün olacaq ki, biz bu oliqarxiyanı tam olaraq Azərbaycan iqtidarının dəhlizlərindən yola sala biləcəyik, onları istefaya göndərə biləcəyik və onların Azərbaycan xalqını bundan sonra istismar etməsinin qarşısını alacaq, torpaqların işğalda qalmasının qarşısını ala biləcəyik və Azərbaycanda miqrasiyanın qarşısını, Azərbaycanda səfalətin qarşısını, Azərbaycanda regionçuluğun qarşısını, Azərbaycanda qohumbazlıq və nepotizmin qarşısını ala biləcəyik və bunun qarşısını alınması üçün Azərbaycan müxalifətinin dediyim kimi yetkin olması və mübarizədə üstün hala gəlməsi üçün düzgün addımlar atması son dərəcə vacibdir. Biz elə etməli deyilik ki, Azərbaycanı talayan insanlar bizim saf niyyətli mübarizəmizdən yararlana bilsinlər. Zamanı gələndə mən bu məsələlər barədə daha çılpaq danışacağım və hesab edirəm ki, Azərbaycan iqtidarının bu uzun müddətli hakimiyyətinin davam etməsi, sürməsinin İçərisində amillərdən biri kimi, ola bilər həll edici deyil, amma amillərdən biri kimi, təsirli amillərdən biri kimi Azərbaycan müxalifətinin bir sıra hallarda səhv qərarlar olub, bir sıra hallarda məqsədyönlü şəkildə nəyinsə müqabilində yanlış addımları olub, lazım gəlsə mən bu mövzuda istənilən adamla polemikaya getməyə hazıram və bu dediklərimi sübut eləməyə hazıram. Biz bu dəfə yanılmamalıyıq, Azərbaycan xalqı oyanır və bu oyanışın daha geniş, daha miqyaslı, daha əhatəli olması üçün əlimizdən gələn etməliyik ki, mən bu veriş vasitəsilə də nəyə görə Azərbaycanda hakimiyyətin dəyişməsinin zəruri olduğunu, vacib olduğunu ictimaiyyətimizin diqqətinə çatdırmağı özümə borc bilirəm. Azərbaycan xalqı Azərbaycan iqtidarını bir çox hallarda, mənim hesablamalarıma görə 90% intensivliyi ilə istəmir, bu hakimiyyətin yola salınmasında maraqlıdır və Azərbaycan xalqının layiq olduğu hakimiyyətə sahib olmasının uğrunda mübarizə aparmağa hazırdır. Mənim müşahidələrim onu deyir ki, bu günlər Azərbaycan xalqının bir hissəsi fəal mübarizəyə qoşulmaq, fəal mübarizədə meydanlarda bu hakimiyyətin yola salınması üçün mübarizə aparmaq, bir qismi bu mübarizəyə psixoloji olaraq hazır olmasa da bunu istəyir, bunu arzulayır və bu yöndə təbliğat aparmaq gücündədir və bizim verişlərimiz vasitəsilə bu təbliğatın aparılması üçün biz olaraq arqument təqdim etməliyik, arqumentlər çoxluğu təqdim etməliyik ki, nəyə görə Azərbaycan iqtidarı Azərbaycanda hakimiyyətdən getməlidir və bu hakimiyyətdə qalmaq üçün onların heç bir mənəvi əsası, mənəvi zəmini mövcud deyil. Baxın, mən bir sıra məsələlərə iqtisadi nöqtəyi nəzərdən
qiymət verəcəm və münasibət bildirəcəm ki, Azərbaycan vətəndaşları nəyin baş verdiyinin fərqində olsunlar. Azərbaycan iqtidarını, Azərbaycan xalqı ona görə sevmir ki, bu iqtidar Azərbaycan xalqını müflis şəkildə yaşadır. Azərbaycan xalqı bütün segmentləri, istəyir hakimiyyətin daxilində olsun, istəyir biznes dünyasının nümayəndələri olsun, istəyir təqaüdçülər olsun, istəyir büdcə maaşı alanlar olsun, aldıqları maaşla yaşaya bilmirlər. Azərbaycanda istehlak zəmininin miqyası, Azərbaycandakı xərclər, məsrəflər, bioloji, fiziyoloji, məişət ehtiyacları o qədər yüksək səviyyədədir ki, bizim aldığımız maaşlar onlara yetmir, onlara çatmır. Baxın, Azərbaycan iqtidarı yalnız bu il Azərbaycanda minimum əmək haqqını 130 manatdan 180, indi isə 250 manata qaldırmaq qərarı verdi. Hərçənd ki, bunu xeyli əvvəl edə bilərdi. O vaxt edə bilərdi ki, Azərbaycanda ümumi daxili məhsulun həcmi kifayət qədər yüksək idi, indikindən qat-qat yüksək idi və o vaxtı Azərbaycan hakimiyyətinin bu addım atmaması Azərbaycanda xalq arasında sual doğur. Baxın, bu cədvəldə Azərbaycanın ümumi daxili məhsulun həcmi, yəni Azərbaycanda istehsal olunan bütün dəyərlərin məcmunu illər üzrə, bax, bu ardıcıllıqlandır. Mən şəxsən özümə sual verirəm. Nəyə görə Azərbaycan iqtidarı Azərbaycanda ümumi daxili məhsulun həcmi 75 milyard dollar olanda minimum əmək haqqını 105 manat, 90 manat səviyyəsində saxlayırdı. Amma indi 47 milyarda düşdükdən sonra bir il ərzində iki dəfə qaldırmaq qərarı verir. Bu sual bizim vətəndaşlarımızda yaranıb yoxsa yox. Əslində, məntiqlə görünürdü ki, 10-cu ildə bizim ümumi daxili məhsulumuzun həcmi 52 milyard olub. Hətta bugünkü bizim bu qalxımdan sonra da, yüksəlişdən sonra da, nisbi yüksəlişdən sonra, 14-cü ildə devalvasiyasından sonra yüksəlişdə, bizim ümumi daxili məhsulun həcmi bu illəri 47 milyardın altındadır. Mən sual eləyirəm, niyə görə Azərbaycanda 10-cu ildə 52 milyard, 53 milyard dollar bizim ümumi daxili məhsulun həcmi olduğu da, nəyə görə bizim minimum əmək haqqı 90 manat səviyyəsində idi? Niyə o vaxtı bu qaldırma haqqında, bu maaşların yüksəlişi haqqında, minimum əməyin haqqının yüksəlməsi haqqında siz qərar vermirdiniz? Nəyə görə bu xalq sizin yadınıza düşmürdü? Nəyə görə bu xalqın maaşları sizin tərəfinizdən təmin edilmirdi? Və yaxud da 14-cü ildə bizim ümumi daxili məhsulun həcmi 75 milyarddan yüksək olduğu vaxtı nəyə görə siz bu maaşları, bu minimum əmək haqqını qaldırmırdınız? Bu xalq sizin yadınıza düşmürdü. 15-ci ildə bizim ümumi daxili məhsulumuz yenə də 53 milyard dollar olanda yenə də siz bu minimum əmək haqqının qalxımına, artımına getmirdiniz. Amma indi nədənsə 19-cu ilin əvvəlində, 18-ci ilin sonunda birdən-birə sizin yadınıza düşdü ki, Azərbaycan xalqının səndimə minimum əmək haqqı biabırçı vəziyyətdədir və bu cədvəldən göründüyü kimi bizim minimum əmək haqqlarının bir il ərzində iki dəfə qaldırılması həcm etibarından iki dəfə deyil. Həcm etibarından iki dəfə deyil. Dəfə etibarından iki dəfə bu proses baş verib, 130 manatdan 180 manata qaldırılıb, sonra isə 250 manata qalıb, təxminən iki dəfəyə yaxın qiymət artımı baş verib. Eyni sözü adam başına düşən ümumi daxili məhsulun həcmi ilə də bağlı söyləmək mümkündür. Misal üçün, 14-cü ildə adam başına düşən ümumi daxili məhsulun həcmi 7500 dollar olub, 500 dollardan artıq olub və yaxud da 10-cu ildə bu məbləğ 5300 dollara yaxın olub. 15-ci ildə də təxminən 5300 dollar civarında olub. Siz o vaxt maaş qaldırmadınız, indi birdən-birə bu maaş qalxımına gedirsiniz. Bu suala mən cavab verəcəm, indi hörmətli tamaşaçılar. Nəyə görə Azərbaycan iqtidarı sizin maaşınızı qaldırmaq niyyətində deyildi? Mən bir məsələnin də Azərbaycan vətəndaşlarının vəziyyətini xarakterizə eləyən bir cədvəli də sizin nəzərinizə çatdırım və ondan sonra nəyə görə iqtidarın bu addım atdığını, nəyə görə bu hakimiyyətdə bu dəyişiklikləri etdiyini, nəyə görə ölkədə şantajın olduğunu, nəyə görə ölkədə şişirdilmiş satın almaların olduğunu, nəyə görə ölkədə korrupsiyanın olduğu haqqında danışmağa başladığını və bu qartmış kadrları hakimiyyətdən uzaqlaşdırılması barədə nəyə görə qərar qəbul etdiyində sizə izah edəcəm. Mən bu cədvəlini sizə göstərəcəyim cədvəli deməkdə məqsədim, səsləndirməkdə məqsədim Prezidentin hörmətli İlham Əliyevin Qəbələyə səfəri zamanı toxuculuq kombinatında görüş zamanı onun yanında olan şəxsin düzü kim olduğunu bilmədim. Səhv etmirəmsə, həmin müəssisənin rəhbəri idi. İnsanlara 250 manat maaş verməsi ilə qürrələnirdi və belə bir ifadə işlətdi ki, Prezident onu təsdiq etdi, hər halda ağzının üstündən vurmadı. Ki, dünyanın heç yerində insanlar 250 manat maaş almırlar.
Mən təəccübləndim ki, Azərbaycanda bir dəfə dedi bunu, iki dəfə dedi bunu, üç dəfə dedi bunu. Təəssüf edirəm ki, hörmətli İlham Əliyev bu məsələyə reaksiya vermədi. Mən sual edirəm Azərbaycandakı məmurlara, Azərbaycanda həqiqətən mi 250 manat maaşla işləmək, yaşamaq, məişət ehtiyaclarını ödəmək mümkündür mü? Necə fikirləşirlər Azərbaycan vətəndaşları? Həmin prezidentin yanında duran şəxsin əyinə giydiyi kostyumun minimum qiyməti 5000 manatdan yuxarıdır. Sual edirəm, 5000 manatdan yuxarı kostyum giyinən, ayqqabısının qiyməti Allah bilir nə qədərdir, qalstukunun qiyməti nə qədərdir. Bu bahalıqda paltar giyinən adamların sıravi Azərbaycan insanına 250 manat maaşı rəva görməsi nədən prezidentdə etiraz doğurmur? Nəyə görə Azərbaycan məmurları, Azərbaycan xalqının 250 manatla yaşamasına böyük bir lütf kimi qəbul elətdirməyə çalışırlar? Azərbaycanda 1 milyon 200 min təqaüdçü var. 1 milyon 200 min təqaüdçünün orta təqaüd məbləği 220 manatdır. Mən Azərbaycan hakimiyyətinin üst qatında olan insanlara ünvanlayıram sualımı. 220 manata siz hansınız yaşaya bilərsiniz? Sizin içdiyiniz şərabın qiyməti 3000 manat, 5000 manatdır. Sizin giydiyiniz kostyumun qiyməti 15-20 min manatdır. Siz hansı 220 manatla Azərbaycan təqaüdçüsünü yaşatmaq istəyirsiniz? Bu 220 manata bu təqaüdçü dərman mı alsın özünə? Kommunal xərclərini mi ödəsin? Qidalansın mı? Nəqliyyat xərclərini mi ödəsin? Neyləsin bu təqaüdçü? Bu yaxınlarda bu verişə gəlməmişdən qabaq mən Çinlə bağlı bir məlumat eşitdim. Çində təqaüd yaşı dünə nə qədər 60 yaş kişilər idi, 55 yaş qadınlar idi. Mən bu barədə danışmışam bizim verişlərimizin birində. Bugün oxudum ki, Çində təqaüd yaşını kişilər üçün 55-ə, qadınlar üçün 50 yaşına salırlar. Xəbərimiz var bundan, Azərbaycan iqtidarının nümayəndələri. Çində insanların orta yaşam müddəti dünənə qədər 60 yaşında təqaüdə çıxan zaman 84 yaşın üstündəydi, Azərbaycanda bu yaş 72 yaşın altındadır. 250 manatla yaşayan təqaüdçi necə yaşasın çox? Siz bilmirsiniz ki, 220 manatla 1 milyon 200 min təqaüdçi yaşaya bilməz. Baxın, Azərbaycan iqtidarının nümayəndələri məruz edirlər ki, Azərbaycanda minimum əmək haqqı qalxdıqdan sonra 700 min təqaüdçünü əhatə edən bir artıma şahidlik etmişik. Görün, Azərbaycan təqaüdçüsü dünənə qədər, 18-ci ilin sonuna qədər, görün, nə vəziyyətdə yaşayıb ki, bunların 700 min, 60%-i səfirliyin alt təbəqəsində olub bu adamlar ki, 700 min insana bu qiymət artımı, nisbi qiymət artımı təsir göstərib. Hara baxır bizim hökumət? Nəyə görə bizim müdaxili məhsulumuz 75 milyard dollar olan vaxtı sizin bu təqaüdçü yadınıza düşmədi? Çünki siz Azərbaycan xalqı ilə hesablaşmırsınız. Çünki siz Azərbaycan xalqını saya salmırsınız, hesaba almırsınız. Baxın, bizə bildirirlər ki, Azərbaycanda yanacağın qiyməti ucuzdur. Düz deyirlər. Azərbaycanda bir sıra müqayisələrlə Azərbaycanda yanacağın qiyməti həqiqətən də ucuzdur. Baxın, bu cədvəldən görünür. Bu cədvəli göstərirəm isə, bu cədvəldən açıq şəkildə dövlətlər üzrə görsənir ki, hansı dövlətin dövlətdə alınan minimum əmək haqqının müqabilində nə qədər həmin şəxs minimum əmək haqqının məbləği ilə benzin ala bilir. Baxın, bu cədvəldən bu aydın görsənir. Dövlətlər üzrə biz bu çıxarışı eləmişik. İndi mən sizə çox maraqlı bir müqayisə deyəcəm ki, bu hökumətin benzinin qiyməti ilə bağlı gətirdiyi dəlil o qədər də ciddi dəlil deyil. Benzinin qiyməti dünyada ən ucuz yerlərindən biri Nigeriyadır. Orada 40 sentdir. Amerika Birləşmiş Ştatları senti. Azərbaycanda bu rəqəm 47 sentdir. Almaniyada bu rəqəm 1 dollar 68 sentdir. Türkiyədə bu rəqəm 1 dollar 19 sentdir. Amerikada bu rəqəm 80 sentə bərabərdir. Hong Kongda 2 dollar 21 sentdir, bu dünyada ən yüksək qiymətlərdən biridir yanacağa. Fransada yanacağın qiyməti, AE92 benzinin qiyməti 1 dollar 98 sentdir və bir sıra Yaponiyada da səsləndirim rəqəmi, bu 1 dollar 33 sentdir. Baxın, qiymətlərin belə olmasına rəğmən, göstərdiyim cədvəldən açıq görsənir ki, Azərbaycanda minimum əmək haqqı dünənə qədər, yəni minimum əmək haqqı 180 manat olanda bizim minimum əmək haqqımız bu cədvəldən göründüyü kimi 105 dollar, indi isə 147 dollara bərabərdir. Almaniyada bu rəqəm minimum əmək haqqı 1777 dollardır.
Türkiyədə minimum əmək 445 dollardır. Amerika Birləşmiş Ştatlarında bu rəqəm 1320 dollardır. Hong Kongda 841 dollardır. Fransada bu rəqəm 1789 dollardır. Yaponiyada bu rəqəm 1479 dollardır. Bizim günümüzdə olan Nigeriyada 83 dollardır. İndi baxın, bu cədvəldən aydın görsənir ki, həmin o minimum əmək haqqı ilə Azərbaycanda yanacağın qiyməti ucuz ola bilər. Lakin biz o minimum əmək haqqı ilə, o ucuzdur və yaxud da ki, başqa dövlətlərdə alınan minimum əmək haqqı ilə istehsalçısı olduğumuz, torpağımızdan çıxan və həmin neftdən alınan benzini görün hansı məbləğdə əldə eləyə bilir, hansı miqdarda əldə eləyə bilirik. Deməli, Azərbaycanda bugünkü 250 manatla bizim əldə edə bildiyimiz, istehsalçısı olduğumuz neftdən alınan benzinin aldığımız həcmi 312 litrdir cəmi. Nefti olmayan Almaniya minimum əmək haqqı ilə 1 tondan çox, 1 tondan çox cədvəldən göründüyü kimi 1058 litr neft ala bilir. Türkiyədə minimum əmək haqqı yüksək olmayan 450 dolların ətrafında olan Türkiyədə neftin qiymətinin, benzinin qiymətinin baha olmasına rəğmən onlar 374 litr 374 litr benzin ala bilirlər. Amerika Birləşmiş Ştatlarında bu minimum əmək haqqına alınan benzinin miqdarı 1671 litrdir. Azərbaycanda yadınıza salıram 300 litr olduğu vaxtı. Bu rəqəm Yaponiyada 1112 litr benzinə bərabərdir. Bizim günümüzdə olan Nigeriya bu rəqəmə görə 205 litr minimum əmək haqqının məbləğinə görə cəmi 205 litr benzin ala bilir. Bu rəqəmləri mən niyə səsləndirirəm və müqayisəli şəkildə istəyirəm ki, sizin bu vəziyyətdən məlumatınız və xəbəriniz olsun. Azərbaycanda bizə ucuz neft, ucuz benzin satırıq deyən bu hökumət bilməlidir ki, bizim minimum əmək haqqı ilə bizim həmin minimum əmək haqqını aldığımız, həmin o benzinin istehsalçısı olduğumuz neftdən alınan benzinin miqdarı dünyada əksər dövlətlərin aldığı minimum əmək haqqı ilə neft benzinin miqdarından xeyli aşağıdır. Ona görə bizə minnət qoymayın. Benzinin qiymətinin ucuz olması hələ bizim rifahımızın olması demək deyil. Açıq surətdə bu görünür. Bütün parametrlərdən, bütün göstəricilərdən görünür. Azərbaycan xalqı məhz bu yaşam tərzinə görə sizin hakimiyyətdən getməyinizi, sizin dəyişməyinizi, sizin Azərbaycanda ən yaxşı halda, ən yumşaq halda isə islahatları aparmağınızın tərəfdarıdır. Siz bilirsiniz, Azərbaycan xalqı həm də sizi niyə sevmir? Baxın, keçmiş bizim Dövlət Sosial Müdafiə Fondunun rəhbəri vardı, Səlim Müslümov, məşhur o 90-cı illərdə Səbail bankından kredit uğramış 40 milyon dollar məbləğində, sonra da məhkumluq yaşamış Səlim Müslümov, indi də yola salınmış, istefaya göndərmiş Səlim Müslümovun Azərbaycan xalqına gedə-getdi bir verdiyi tövfə var. O tövfə işsizliyin sığorta fonduna ayrılmalardır ki, Azərbaycanda onun Azərbaycan xalqına yadigar qoyduğu bizim sosial ayrılmalarımızın yeni növüdür ki, işə götürənlə işləyənin hər biri öz maaşından 0,5% bu fonda ayırır. Bu Azərbaycanda indi gətirəcəyim nümunə dövlət orqanlarının iş qaydasını sizin bizim cəmiyyətə çatdırması üçün çox ciddi markerlərdən biri ola bilər. Bu işsizliyin sığorta fondu adlı bir qurum var və bu qurum ildə gələn üçün, misal üçün, proqnozlaşdırılan yığım 128 milyon manat kimi nəzərdə tutulur. Ancaq bu 128 milyon manat necə xərclənir məsələsinə cəmiyyətdə geniş aydınlıq gətirilmir və gətirilməyib bugünə qədər. Mən də istəyirəm ki, Azərbaycan cəmiyyəti bilsin ki, bu pullar hara xərclənir. Bütün dövlət pulları da bax bu cür, təyinatı üzrə deyil, ayrı-ayrı məmurların cibinə axmaq üçün şərait yaradan məqsədlər üçün istifadə edilir. Mən bir daha təkrar edirəm fondun adını. Bu pul, vergi ümumilikdə 1%-dir, onun 0,5%-ni işləyən, 0,5%-ni, qalan 0,5%-ni isə işə götürən ödəyir. Azərbaycan üzrə 20-ci ilə proqnozlaşdırılan vergi yığımı 128 milyon manat məbləğində nəzərdə tutulur. Görün, o pulun xərclənməsi necə bölünüb Azərbaycanın həmin hökuməti tərəfindən və bugünlər tərkibində dəyişikliyi həyata keçirilən bu hökumət həmin 128 milyonu necə xərcləməyi düşünür. Baxın, adından göründüyü kimi bu pul, işsizliyin sığorta fondu kimi yığılan bu pul, məhz işsizlərə müavinat formasında verilmək üçün nəzərdə tutulmalı idi.
Çünki bu pul əslində işdən çıxarılmış insana, misal üçün, 6 ay iş, müavinət verilməlidir ki, yeni iş tapana qədər sən bu pulu xərcdə əvvəl aldığın maaşın 80% məbləğində ola bilər və sən bu yeni iş tapana qədər bu müavinəti dövlət sənə verir. Əslində, bu pula hökumətin heç bir aidiyyəti yoxdur. Bu pulu ölkədə işə götürənlə işləyən adamlar müəyyən eləyir. Amma bizim bu şanlı hökumətimiz həmin pulu növbəti ildə görün necə xərcləməyi planlaşdırır. 128 milyonun cəmin 5 milyonunu bunlar təyinatı üzrə xərcləməyi planlaşdırırlar. 5 milyonunu. Heç 5% eləmir bu. 3%-ni, 3.5%-ni bu adamlar Azərbaycanda təyinatı üzrə deyil, məhz 3.5%-ni təyinatı üzrə xərcləyib, qalan pulları nə formada mənimsəmək istəyirlər. Baxın, özünü məşğulluq adlı bir proqram fikirləşib tapıblar bunlar. Mən uzun müddət idi bu rəqəmlər qarşıma keçməyənə qədər, əlmə keçməyənə qədər düşünürdüm ki, bu cəmaatın ara sıra güya rayonlarda insanların fermer təsərrüfatının formalaşması üçün hökumət yardım göstərir, onlara inəklər alır verir, onlara iri buynuzlu digər heyvanlar alır verir və yaxud da ki, xırda buynuzlu heyvanlar alır verir və sanki bu Azərbaycanda kənd təsərrüfatının heyvandarlığın inkişafını simulaşdırır. Oxuyurdum ki, bu cəmaat narazıdır, deyir, gəlir, çağırırlar bizi, gəlib baxırıq, sağlam bir heyvan göstərirlər bizə. Sonra evə gətiriləndə deyirlər bizə ki, gedin, biz heyvanı özümüz gətirib çatdırıcıq mənzil başına. Gətirəndə görürük ki, bizim gördüyümüz heyvan deyil, arı, xəstə, tamamilə gücdən düşmüş bir heyvan gətiriblər qapıya, o heyvanlar da qırılır, ölür. Bu fondun, bax, bu cür işləyən bu fondun, bu ağıllı başlı dələduzluq layihəsidir. Yəni, bunlar baha qiymətə tərtib edirlər, göy, yaxşı kənd təsərrüfatına aid olan məsrəflər edirlər, heyvandarlığa pul ayırırlar, baha qiymətə tərtib etdikləri sənədlər görsənən, heyvan nümunələri göstərilən insana qapılara gələndə isə xəstə, əldən düşmüş, bəzi hallarda ölmək üçün qapıya gətirilən heyvanlar verilir. Bu sırf korrupsiya əməlidir. Sual olunur ki, bu gələn il 128 milyonun hansı hissəsi bura xərclənəcək? Mən sizə cavab verim, 50%-i, 63,7 milyon vəsait bu proqrama ayrılmağa nəzərdə tutulur. Mən hələ rast gəlməmişəm o insana ki, o insan desin ki, bəli, mənim şəxsi biznesimin formalaşdırılmasına bu qədər mənim üçün iş görüldü, pul ayrıldı. Hamı şikayətçidir. İndi məlum olur ki, bu pul nə puldur, hara xərclənir bu pul? Əslində bu pul ancaq işsiz adamlara müavinət verilmək üçün xərclənə bilərdi. Hökumətin müxtəlif mənbələri var, İqtisadi İnkişaf Nazirinin müxtəlif proqramları var. O proqramlardan niyə ayrılmır? Regionların inkişaf proqramı var. Həmin o heyvandarlığın inkişaf etdirilməsinə, simulaşdırılmasına ayrılan vəsait. Oradan niyə ayrılmır? Məhz insanların işsizliyin sığorta fondundan ayrılır. Dələduzluq layihəsidir. Azərbaycan vətəndaşları və hökumət nümayəndələri bilsin ki, bu dələduzluq layihəsinə son vermək lazımdır. Bu pul Azərbaycan xalqının puludur. Azərbaycan xalqının nümayəndələrinə oğurluq etmədən, doymadınız bu oğurluqdan, oğurluq etmədən xərclənməlidir. Bu pulun qalan hissəsi görün hara xərclənir. Görün hara xərclənir, hara yuyurlar bu pulları. Cəmi 5 milyonunu təyinatı üzrə xərcləyirlər. 43 milyonunu dövlət məşğulluq fondunun saxlanmasına. Bizə gözümüzə soxurlar ki, dost xidməti yaradıblar biz üçün. Asan xidmətin bir qolu da dost xidmətidir. Sən demə dost xidmətinin bizim pulumuz hesabını yaradırlar. Nədir bu hökumətin idarəçiliyə ayırdığı 4 milyard vəsait içərisində dost xidmətinin saxlanmağına pul yoxdur? Siz xalqın özü üçün ayırdığı, verdiyi vergidən o pula göz tikib dost xidmətinin saxlanması üçün ayırırsınız bunu və yaxud da ki, peşə mərkəzləri yaradıblar, o puldan istifadə edirlər, observatoriya yaradıblar. Observatoriya nədir? Nəyə xidmət edəcək? Nəyi bunlar müşahidə edəcəklər, monitoring edəcəklər? Observatoriyanı biz görmüşdük, Şamaxıda vardı, bir teleskopu vardı. Bunlar iqtisadiyyatı nə ilə teleskopla baxacaqlar? Hansı teleskopla baxacaqlar? Harada aldılar bu teleskopu? Observatoriya müşahidə nəzərdə tutur. Nəyi müşahidə edəcəklər? Lakin bunlar bunu toplam olaraq 43 milyon manat pul xərcləyirlər. Mən bu rəqəmləri səsləndirməkdə bəzi adamlar mənə deyir ki, çox rəqəmlə bu insanlarımızı yormaq olmaz. Mən hesab edirəm ki, bizim insanlarımız bu məsələlərdən məlumatlı olmalıdırlar. İndi mən gəlirəm danışdıqlarımın məğzinə. Nəyə görə Azərbaycan iqtidarı bizim ümumdaxili məhsulumuz 14-cü ildə 75 milyard olanda bu maaşları artırmadı, minimum əmək haqqını artırmadı, təqaüdləri artırmadı, şəhidlərin pulunu vermədi. Bizim minimum ümumdaxili məhsulumuz 2 dəfə azalanda birinin içində 2 dəfə minimum əmək haqqını qaldırdı. Bu qaldırılmaqda bir şey yoxdur, mən bunu alqışlayıram. Amma sual elə, məntiqi sual çıxır ortaya ki, nəyə görə indi eləyirlər bunu?
Ona görə eləyirlər ki, əziz həmvətənlər, bilin səbəbini. Ona görə ki, bizim sizi ilə ünsiyyətimiz nəticəsində sizdə yaranan təəssürat, sizdə yaranan siyasi mövqe, sizdə yaranan sosial ədalətsizliklərə qarşı mövqe bu hakimiyyəti narahat etməyə başlayıb. Bu hakimiyyət görür ki, xalq artıq bunu istəmir, xalq ayaqlanır, xalq bu hakimiyyəti dəyişməyə meyillənir. Ona görə də sizə güzəşt edirlər, məntiq buradan çıxır. Həmin xalqdır, həmin hakimiyyətdir. İllərin arasında görün, nə boyda fərq var, 15-ci ildən 19-cu ilə qədər bu hakimiyyət nədən belə inkişaf eləməyə başladı ki, nədən bunun bəsirət gözü açıldı ki, Azərbaycanda təqaüdçülər haqqında düşünməyə başladılar. Düşünsünlər, amma az düşünürlər. Azərbaycanda minimum əmək haqqının qaldırılması barədə düşünsünlər, düşünsünlər pis hal deyil, amma niyə məhz indi düşünürlər? İndi mən sizə onu götürürəm məsələni ki, bu sualı mən baş verən mitinglərlə əlaqələndirmək istəyirəm. Bu hakimiyyət başa düşür ki, informasiya mənbələri şaxələndikcə, alternativ informasiya mənbələri ortaya çıxdıqca, Azərbaycan xalqının ölkədə baş verənlərdən məlumatı artdıqca bu hakimiyyət situasiya nəzarəti itirir və itirəcək də. Mən sizi əmin eləyirəm ki, bu verişlərimizdə bizim və gətirdiyimiz dəlillərə, faktlara söykənən məlumatlarımız Azərbaycan hakimiyyətini yıpradan ən birinci dərəcəli amildir. Azərbaycan xalqı məlumat almağa başladıqca, informasiya nöqteyi nəzərindən ASTV-nin, ictimai televiziyanın və bunların maliyyələşdirdiyi o digər televiziyaların informasiya əsarətindən qurtulduqca, Azərbaycan xalqı ölkədə hansı miqyasda oğurluqların baş verdiyindən xəbərdar olacaq. Seçkilərdə onların haqqının necə yildiyindən xəbər olacaq. O seçkilərdə yiyilən haqqın sosial həyata, gündəlik məişətə, insanın yaşamına, sağlamlığına necə təsir elədiyinin şahidi olduqca Azərbaycan xalqı oyanacaq. Baxın, Azərbaycanda orta aylıq, orta yaşam müddəti 72 yaşa düşüb. Təqaüdümüzün 5 ilini, təqaüd yığımımızın 5 ilini bu hakimiyyət DSMF-də yiyidiyi kimi, oğradığı kimi mənimsəyir, həzmi rabiyədən keçirir, üstündən su da içir, siz yadına düşmürsünüz. Ona görə siz 14-cü ildə devalvasiyaya qədər 75 milyard olanda bu xalq bu hakimiyyətin yadına düşmürdü. İndi yadına düşməyə başlayıb. Nəyə görə? Çünki sizdən qorxur, sizdən ehtiyatlanır, sizin ona nifrət etdiyinizi bilir. Sizin onu dəyişmək əzmində olduğunuzu bilir. Mən bu hakimiyyətin dinc yolla dəyişməsinin tərəfdarı olan adamlardanam. Azərbaycanda nifrətin hakim olmasını istəməyən adamlardanam. Azərbaycanda dinimizdə olduğu kimi hər şeyin sevgi ilə baş verəcəyini, baş verməsini istəyən adamlardanam. Mənim bu gün qənaətim odur ki, Azərbaycanda siyasi prosesləri hüquq müstəvisindən çıxarmaq olmaz. Mən mitinglərə qayıdıram. Hüquq müstəvisindən çıxarmaq olmaz və azadlığı uğrunda mübarizə aparan insanların haqqını tanıyaraq, onları dəstəkləyərək, onları bu yolda uğur diləyərək yollarını davam etməsini arzu edən bir adam kimi mən hesab edirəm ki, Azərbaycan xalqının daha geniş kütlələri maarifləndikcə, Azərbaycan xalqının daha geniş kütlələri xüsusən intellektual kəsimi ölkədə baş verən oğurluqların miqyasını dərk etdikcə, ətrafını məlumatlandırdıqca, auditoriyalarını izah etdikcə, təmasda olduqları insanları, rəhbəri elədikləri, başının üstündə olduqları tayfalarını, kəndlərini, obalarını, ellərini məlumatlandırdıqca bizim tərəfdarlarımızın, bu hakimiyyəti dəyişən insanların sayı lazım olan kondisiyaya çatacaq. Mən hesab edirəm ki, biz meydana bir dəfə çıxmalıyıq. Meydana çıxan zaman bu hakimiyyət bizə əl qaldırmağa tərəddüd etməlidir. Həm də ona görə tərəddüd etməlidir ki, bizim haqlı olduğumuzu, bizim apardığımız təbliğatın, həm də polis işçilərinin xeyri üçün olduğunu, onların ailə üzvlərində bizim gətirəcəyimiz dəyişikliklərdən yararlanmasını duymaları zaman etməli. Orduda düşmənə tərəf hər şeyini gəmirən, bezmiş, bu işğaldan yorulmuş qəhrəman əskərlərimizin, zabitlərimizin bu işğala son verməsinin baş verməsi üçün bizim dediklərimizin, bu hakimiyyətin oğurluqlarının qarşısına alınması üçün, bu təsadüfi adamların hakimiyyətdən yola salınması üçün, onların sağlamlaşdırılması üçün, onun sıralarının gücləndirilməsi üçün, orada bizə aid olmayan insanların, bir sıralarda düşmənə işləyə bilmə ehtimalı olan insanların sayının olması səbəbindən, işğala son verə bilmədiyim üçün orduda olan narazılıqlara son verilməsi üçün bizim apardığımız təbliğatın ordu sıralarına sirayət etməsi və onların bizim nə istədiyimizi duymaları lazımdır. Mən əminəm ki, bu proses gedir. Mən əminəm ki, bu proses genişlənəcək. Mən görürəm ki, bizim
təbliğatçılarımız sırasında heç vaxt tanımadığımız, heç vaxt görmədiyimiz, heç vaxt hətta ünsiyyətdə olmadığımız insanların sayı gündən gün artır. Mən o gün özümü hazırlayıram. Mən o günə hesablanmış təbliğat qururam və ölkə yeksiz ola bilməz inkubator deyil Azərbaycan cəmiyyəti ki, bütün cücələr, bütün nümayəndələr bir-birinə bənzəsinlər. Kimsə bugün dəyişimə hazırdır, kimsə sabah dəyişim etmək istəyir. Mən o vaxt dəyişimin küçələrdə, meydanlarda, digər sferalarda həllini istəyəcəm ki, mən cəmiyyətə aydın bir komanda təqdim eləyə biləcəm. Mən komandamın nə istədiyini cəmiyyətə izah eləyə biləcəm. Korrupsiyanın aradan qaldırılmasının yollardan nədən ibarət olmasını izah eləyə biləcəm. Azərbaycanda regionçuluğun, tayfabazlığın, qohumbazlığın aradan qaldırılmasının yollarını izah eləyə biləcəm. Aydın iqtisadi proqramla çıxış eləyə biləcəm. Mən bu hökumətdən fərqli nə eləyə biləcəm? 92% ixracatda neftin payını necə aşağı sala biləcəm? Arqumentləri ilə çıxış eləyə biləcəm. Bu cür sosial müdafiədə, bu cür ixracatda olan əyrilərin, anormallıqların aradan qaldırılması yollarını müəyyən eləyə biləcəyik. 19 milyardlıq bizim ixracat məhsulumuzun 17 milyard yarımı neftdən gəlir. Bir anlığa düşünün, nefti Allah təala əlimizdən aldı. Milyard yarım ixracat potensialı ilə biz nə edə bilərik? Sual edirəm bu hökumətə, nəyə görə bu illər ərzində bu ixracat potensialımızı diversifikasiya etmədiniz? Nəyə görə lazım olmayan pambıq avanturasına baş qoşdunuz, nəyə görə bu baramaçılığa baş qoşdunuz, ağır metallurgiyanı qaldırmadınız, digər rentabelli iqtisadi sferaları yüksəltmədiniz potensialını, nəyə görə? Nəyə görə Azərbaycanın insan potensialından istifadə etmirsiniz? Nəyə görə bu mafiyoz qruplar Azərbaycanı çökdürməkdə davam edir? Suallar çoxdur. Mən sizə əmin eləyirəm ki, günlərin birində biz Azərbaycan xalqını bu mübarizəyə bütün alanlarda, bütün meydanlarda intellektual güc və digər müstəvilərdə hazır olduğunu görən zaman biz öz qanunların imkan verdiyi imkanlardan istifadə etmək qərarımızı vericik. Bugün bu mübarizəni aparan insanları alqışlayırıq. Mən hesab edirəm ki, biz hələli hakimiyyətdən intellektual müstəvidə güclüyük. Bu müstəvidə imkanlarımızı artırmalıyıq. Hakimiyyət bizi ilə debatlardan qaçır. Hakimiyyət bu müstəvidə bizim imkanlarımızı məhdudlaşdırmaq qərarı verib. Mən sizə əmin edirəm ki, bu mümkünsüz bir şeydir. Bu televiziyalar, ağıllı telefonlar, bizim YouTube, Facebook imkanlarımız təsadüfü deyil. O bizim hakimiyyət üzərində üstünlüklərimizin rəhni və qazancıdır. Baxın, hökumət bu vaxta qədər neft oğrayırdı. Hökumət bu vaxta qədər qızılı mənimsəyirdi. Hökumət bu vaxta qədər Azərbaycan xalqının puluna, təqaüdünə göz tikmişdi. Neft fondunda olan pullarını mənimsəyirdi. İndi bizim sosial şəbəkələrdə olan səhifələrimizə möhtac qalıblar. Mənim səhifəmi oğrayıb öz rəqiblərinə qarşı, müxalifət nümayəndələrinə qarşı təbliğat aparmağa meydança axtarırlar. Orada tapıblar o meydançanı. Görün bu hakimiyyət nə qədər rəzil və miskin vəziyyətdədir. Biz bu miskin hakimiyyəti islah olunmağa çağırırıq. Mən hesab edirəm ki, Azərbaycan iqtidarının, Prezident İlham Əliyevin ölkədə islahat aparmaq potensialı var. Bunu etməyə hələli şansı var. Bunu etməlidir. Formal olaraq bu xalqın başını allatmaq üçün, rakirovkanı həyata keçirmək üçün bunu çıxardım, ora qoymaqla, o birisi yerə qoymaqla ölkədə dəyişiklik ola bilməz. Ölkə iqtisadiyyatını çökdürmüş Şahin Mustafayev istefaya göndərmək lazım idi. Onu başnazirin mavini postuna qoymaq lazım deyildi. Çünki bu adam Azərbaycan iqtisadiyyatına cavabdeh olan birinci şəxs kimi Azərbaycan iqtisadiyyatını çökdürən birinci şəxsdir. Birinci şəxsdir. Sizin rəhbərliyiniz altında bu adam Azərbaycan iqtisadiyyatını bərbad vəziyyətə salıb. 100 milyard pulu Azərbaycandan sovurub bu adam. Bugün Nərikənd təsərrüfatının Azərbaycanın ixrac potensialında, vergiləri qoyuram bir tərəfə, ixrac potensialında bu sferanın heç bir rolu mövcud deyil. 2.7%-dir cəmi. 2.7% Azərbaycanda bu ixrac potensialımızda kənd təsərrüfatının rolu var. Əgər o 100 milyard Bakının mərkəzindəki obyektlərə xərclənsəydi, oradakı arenda pulundan Azərbaycan hökumətinin balansına, dövlət büdcəsinə cəlb olunacaq vəsait qat-qat o köndə yetdi faiz kənd təsərrüfatının gətirdiyi məhsuldan daha yüksək olardı. Orada iş yeri yaradılardı. Hökumət adına olardı ki, ən sadəsi və ən bəsitini deyirəm. Mən sizə təşəkkür edirəm, mən sizə minnətdarlığımı bildirirəm və hesab edirəm ki, bizim bu təbliğatımız, bu hakimiyyəti ifşa edən məlumatlarımız cəmiyyətə lazımdır. Biz bu məlumatları damlı olaraq deyicik, o vaxta qədər ki, Azərbaycan xalqının mütləq əksəriyyəti, hansı ki bu hakimiyyətin dəyişməyini istəyir, o hissə, o segment Azərbaycanda siyasi mübarizəyə fəal qoşulmaq əzmində olacaq. O günlərin ümidi ilə sizinlə sağollaşıram, sağ olun.
Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosiped yarışlarından qaydasız döyüşlərə, futboldan xokkeyə kimi özünə idman həqiqi bilgisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linkə tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100% bonus əldə edir.